Dağlıq Qarabağla bağlı vəziyyət Moskvada keçirilən Rusiya-İran Xarici İşlər Nazirlərinin görüşündə ən çox müzakirə olunan mövzulardan biri olub. Rusiya Dağlıq Qarabağ münaqişəsini həmişə diqqət mərkəzində saxlayıb. Bu fikirləri isə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov İranlı həmkarı Məhəmməd Cavad Zərif ilə birgə keçirdiyi mətbuat konfransında bildirib. Теперь мы имеем реальную ситуацию на земле. İndi biz bölgədə real vəziyyəti görürük. Hansı ki, bu vəziyyətə Rusiya prezidentinin şəxsi vasitəçi səyləri nəticəsində nail olunub. Onun Azərbaycan Respublikasının prezidenti və Ermənistanın baş naziri ilə saatlarla danışıqlar nəticəsində 9 noyabr razılaşması baş tutub. Yeri gəlmişkən, bu razılaşmada hərbi əməliyyatların dayandırılmasından əlavə, əldə olunan razılıqlar vaxtında Rusiya və digər həmsədrlər tərəfindən formalaşdırılan prinsiplərə əsaslanır. Сформулированные в своё время Россией и другими сопредседателями Минской группы ОБСЕ. Но ещё раз повторю, ситуация сложилась во многом в русле тех принципов. Lakin bir daha təkrar edirəm ki, vəziyyət daha çox həmin prinsiplər əsasında həyata keçdi. Ancaq təəssüf ki, çox sayda insan etkisi nəticəsində başa gəldi. Yəqin ki, bu gələcəkdə bu cür münaqişələrin iştirakçıları üçün dərs olacaq. Biz Dağlıq Qarabağdakı vəziyyətə diqqətimizi dayandırmağa hazırlaşmırıq. Yanvarın 11-də Moskvada üç tərəfli görüş də bunun təsdiqidir. Bu görüşdə regionun iqtisadi, nəqliyyat kommunikasiyalarının açılmasının mexanizmlərinin işlənib hazırlanması barədə razılığa gəlinib. Mexanizma, который будет на практике реализовывать договоренность о разблокировании. Bu regionun dinc yaşaması, mehriban qonşuluq şəraitində olması, şəhərlənməsini təkcə Rusiya, Azərbaycan və Ermənistan yox, İran, Türkiyə və Gürcüstan da qeyd edib. В том, чтобы этот регион жил спокойно, по-добрососедски и процветал, испытывают не только перечисленные государства, но и İran, Türkiyə, Gruziya. Öz növbəsində İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif isə bildirib ki, bu gün Qarabağın inkişafı və çiçəklənməsi üçün şərait yaranıb və bu şərait 11 yanvarda Moskvada liderlərin görüşündə əldə olunub. Nəzdiktərin keşvər və məhəllə dərgiri-hay təəssüfbar Qarabağ bude və dər sisal. İran İslam Respublikası təəssüf ki, Dağlıq Qarabağda baş verən konfliktdə ən yaxın ölkədir və son 30 il ərzində biz sərhədimizdə qeyri-sabitlik dalğası ilə qarşılaşdıq. Bu səbəbdən bizim üçün münaqişənin həlli milli təhlükəsizliyimiz baxımından çox vacibdir. Bu hərəkatın 11 yanvarda başlamasından çox məmnunuq. Əliyev və Paşinyan gərginliyin azaldılmasına və bu məsələnin həllinə doğru irəliləyirlər. Bu gün Qarabağın çiçəklənməsi, əməkdaşlıq və qarşılıqlı fəaliyyət üçün şərait yaranıb. Bu çərçivədə iqtisadi və nəqliyyat layihələrində əməkdaşlıq üçün zəmin yaranıb. Biz tarixi fikir ayrılıqlarını azalda və insanları xilas edə bilərik. Koreya iqtisadi və tranziti betəvanin müşkilat tarixi ro qadri alamha və dardha ro kahesh bedim və can mərdum ro hifz bokonim. İn vəziyyət fərahəm şüdür. Nəzərinizə çatdıraq ki, Lavrov-Zərif görüşündə İranın nüvə proqramı ilə bağlı hər tərəfli birgə fəaliyyət planı, Suriyə nizamlanması, Əfqanistan, Fars körfəzi zonasında vəziyyətlə müzakirə olunub. Bundan başqa, Rusiya-İran arasındakı iki tərəfli münasibətlərin gələcək inkişafı istiqamətində konkret addımların atılması barəsində fikir mübadiləsi aparılıb. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.